Salam, hər vaxtınız xeyir olsun. YouTube izləyicilərim, sizi salamlayıram. Sabunçu rayonu Məhəmmədli qəsəbəsində girişdə yola yaxın 2,5 sot torpaq sahəsində yerləşən 4 otaqlı həyət evi satışa çıxıb. Evin qiyməti 70 min azindir. Real alıcı indirim olunacaqdır. Evin sənədləri çıxarışdır. Ev 130 kvadrat metrdən ibarətdir. Evin balkonudur bura belə. Həyəti sizə tam ətrafı sizə göstərim. Yaşar sahəsidir. Evi sizə təqdim edim. Kalidor. Sağda, solda zal yerləşir. Evin zalıdır. Sağ tərəfdə mətbəx yerləşir. Evin mətbəxidir. Disko otaqdır. Başda sağ tərəfdə bir yataq otağı yerləşir. Ölçüləri normaldır. Keçirik ikinci yataq otağına. İki yataq otağı, bir zal, mətbəx, disko otaq. Sənzəl evin içərisində yerləşir. Tam təmirlidir, giriş edir. Real alıcı indirim edəcəm. Zəhmət olmasa kanalımıza abunə olun. Videonu bəyənməyi unutmayın. Öncədən sizə təşəkkürümü bildirirəm.